gənclərin özünün müxtəlif sahələrlə bağlı problemləri yaranır və biz xüsusilə də son dövrlərdə görürük ki, bu ölkədən ciddi gənclərin beyin axınına səbəb olur. Bu beyin axınının əsas səbəblərindən biridir ki, gənclər onlar üçün ölkədə imkanların və şəraitin olmadığını düşünürlər. Və əgər belə bir problemlə üzləşmişiksə biz ölkə olaraq, bu deməkdir ki, dövlət öz gənclər siyasətini yenidən nəzərdən keçirməlidir. Ümumilikdə Azərbaycanda gənclərlə bağlı deyək ki, qüvvədə olan qanun olsa da, müxtəlif fəaliyyət proqramları təsdiqlənsə də və dövlət büdcəsindən iri həcmdə resurslar ayrılsa da, çox az müzakirə olunan mövzulardan biridir gənclər siyasəti. Xüsusilə də gənc qrupların, tələbələrin, ekspertlərin daim diqqətdə saxlamalı olduğu məsələlərdən biridir gənclər siyasəti. Gəlin ümumiyyətlə başlayaq niyə gənclər siyasəti, geniş mənada gənclər siyasəti dünya praktikasında nə deməkdir? Gənclər siyasəti dövlətin gənc olaraq müəyyənləşdirdiyi qrupların cəmiyyətə sağlam inteqrasiyası üçün şərait yaratmağa, imkanlar təşkil etmək məqsədi ilə təşkil etdiyi fəaliyyətlər toplusudur. Bizim regionda gənclər siyasətinin əsas deyək ki, təşviqatçısı Avropa Şurasıdır. Azərbaycanda da gənclər siyasəti haqqında qanun 2002-ci ildə Avropa Şurasına üzvlükdən 1 il sonra qəbul olundu. Avropa Şurası deyir ki, gənclər siyasəti demokratik iştirakçılıq və insan hüquqlarına əsaslanan prinsiplər əsasında qurulmalıdır. Amma təəssüf ki, biz Azərbaycanda gənclər siyasətində bunun öz təzahürünü görmürük. Amma mən bu gün gənclər siyasətinin digər problemləri haqqında danışacağam. Mən bu gün o haqqda danışacağam ki, niyə deyək ki, gənclər siyasəti ilə bağlı qəbul olunan dövlət proqramları, uzunmüddətli dövlət proqramları gənclərin gündəlik həyatında, gündəlik praktikalarında öz əksini tapmır, öz təzahürünü göstərmir. Niyə vətəndaşların müxtəlif yaş qrupları arasında dövlət xüsusilə də gənclərlə bağlı siyasət qurur? Bu diskriminativdirmi? Xüsusilə də gənclərə diqqətin göstərilməsi. Bu yaş qrupları arasında olan gənclər, məsələn Azərbaycanda 14-29 yaş arası müəyyənləşdirib, digər ölkələrdə də kiçik fərqlərlə oxşar yaşlardadır. Gənclər cəmiyyətin həyatında iştiraka başlayırlar və onlar məsələn deyək ki, sosial sahibkarlıq fəaliyyəti ilə və ya deyək ki, o demokratik iştirakla, səs verməklə, hər hansı bir ictimai siyasi fəaliyyətlə məşğul olmağa başlayırlar və ya onların hər hansı bir sosial risk qrupundadırlarsa, hər hansı bir sosial problemlərlə üzləşirlərsə, o sosial problemlər daha da qabarmağa başlayır onlar üçün. Bu baxımdan dövlətin deyək ki, onlar üçün imkanlar yaratmasına xüsusi ehtiyac duyulur və gənclər siyasətini, yəni müxtəlif ölkələrdə müxtəlif cür olan gənclər siyasəti əsasən dövlətlərin buna bağlı deyək ki, uzunmüddətli strategiyaları olur. Gənclər siyasətinin məqsədi həmin deyək ki, gənclər üçün imkanlar yaratmaqdır ki, özlərini cəmiyyətdə reallaşdıra bilsinlər. Gənclər siyasəti ilə bağlı indiyə qədər 3 əsas fəaliyyət proqramı təsdiqlənib, hər biri 4 illik müddətə alınmaqla 2005-2009, 2011-2015 və hələ də davam edən 2017-2021-ci il gənclərlə bağlı Azərbaycan Gəncliyi deyək ki, fəaliyyət proqramıdır. Bu siyasi sənəddir və dövlətin gənclər siyasəti ilə bağlı təşkil etdiyi deyək ki, bütün fəaliyyət bu sənədlərə əsasən deyək ki, qurulur. Gənclər siyasətinin əsas problemləri Azərbaycanda ona görə ki, gənclərin həyatına normal təsirini, effektini biz görmürük. Odur ki, bu sənədlər ümumiyyətlə dataya əsaslanmır. Yəni bu siyasət sənədləri deyək ki, dövlətin gənclərlə bağlı 4 illik verdiyi qərarlar, yəni hansı fəaliyyətlər təyin olub, bu qərarlar gənclərin problemlərinin və ya gənclərlə bağlı məqsədlərin öyrənilməsindən sonra həyata keçirilmir. Bununla bağlı deyək ki, məlumatların toplanılmasından sonra həyata keçirilmir. Və bu baxımdan o həm də çətinlik yaradır ki, həm deyək ki, fəaliyyət planının davam etdiyi dövrdə onun monitorinqi və fəaliyyət planı bitdikdən sonra onun qiymətləndirilməsi çox çətinləşir. Çünki dövlətin bu sahədə özünə qoyduğu məqsədlər aydın deyil və ya müəyyənləşdirdiyi problemlər konkret deyil. Digər bir problem odur ki, gənclər siyasəti ilə bağlı bu fəaliyyət planı həddindən artıq genişdir və çox abstrakt məqsədləri var. Məsələn, biz
həmin sənədləri deyək ki, təhlil etsək, görək ki, orada çoxlu bu ifadələr işlədir. Məsələn, gənclərin milli mənəvi ruhda tərbiyə olunması və ya gənclərin vətənpərvərlik ruhunda tərbiyə olunması. Məsələn, bu ifadələri hansısa siyasətçinin dilindən eşidəndə biz bunu anlayışla qarşılaya bilərik ki, gənclərə xitaban və s. Amma bu ümumiyyətlə ifadələr siyasət quruculuğu, yəni policy making lüğətindən çıxarılmalıdır. Çünki bu ifadələr olduqca abstraktdır. Onların ölçülməsi, ümumiyyətlə onların çərçivələri müəyyən deyil və hətta onu dövlət özünə məqsəd olaraq qoysa belə, onun nə qədər çatdığını, o məqsədin nə qədər çatdığını ölçə bilməz. Bu baxımdan digər bir problem yaranır ki, dövlət öz üzərinə həddindən artıq böyük təşkilatçı rol götürür və bu təşkilatçı rolu götürərkən vətəndaş cəmiyyətinin və deyək ki, müstəqil sahibkarlığın, azad bazarın orada rolunu azaldır. Dövlət məsələn fəaliyyət planına baxanda görürük ki, müxtəlif tədbirlərin, konfransların, festivalların təşkilatı ilə məşğul olur və 4 il müddətində bu belə davam eləyir. Dövlət müxtəlif infrastruktur qurur və biz orada sənədləri təhlil edəndə görürük ki, dövlət əslində görməməli olduğu işlərə diqqət göstərməli olduğu işlərə diqqət göstərir. Halbuki diqqət göstərilməli olan sahələr dövlətin diqqətindən kənarda qalır. Məsələn, mən bunlara örnəklər vermək istərdim. Orada məsələn dövlət siyasətində olduqca tez-tez qeyd olunur ki, məsələn, qeyri-formal təhsillə bağlı tədbirlər. Qeyri-formal təhsillə bağlı tədbirlərin təşkili üçün dövlətin orada rolu olmasına ehtiyac yoxdur. Dövlət bunu stimullaşdıra bilər ki, vətəndaş cəmiyyəti təşkilatları və mən bunu deyəndə təkcə QHT-ləri nəzərdə tutmuram, müxtəlif gənc icmalar, şəbəkələr, deyək ki, hərəkatlar, müxtəlif gənclər qrupları bu özlərinin maarifləndirmə prosesi ilə məşğul ola bilər, əgər dövlət onlar üçün imkanlar və ya şərait yaratsa. Amma dövlətin deyək ki, digər məsələ, məsələn, reproduktiv sağlamlıq, xüsusilə gənclik dövrünə başlayan vətəndaşlar üçün olduqca bu sahədə bilgilərin artırılması olduqca vacibdir. Amma bununla bağlı dövlət nə edə bilər? Müxtəlif vətəndaş qrupları ilə əlaqə saxlaya bilər və onların bu maarifçiliyi aparmasını stimullaşdıra bilər. Onlar üçün şərait və imkanlar yarada bilər. Biz baxırıq ki, dövlət bu məsələlərdə rolu öz üzərinə götürür. Və digər məsələlər, məsələn, fiziki məhdudiyyətli gənclərin təhsilə çıxışı ilə bağlı böyük problemlər var. Biz müstəqil deyək ki, araşdırmalara baxsaq, görərik ki, 70%-dən çoxu fiziki məhdudiyyətli gənclərin təhsilə çıxışları ümumiyyətlə yoxdur. Bu dövlətin birbaşa məşğul olmağı olduğu məsələlərdən biridir. Və ya məsələn, tələbələr üçün güzəştlər. Məsələn, tələbələrin bütün dünyada deyək ki, tələbələrin nəqliyyatdan istifadəsi və ya ölkə daxili sərnişin daşımadan istifadəsində güzəştlər var. Amma məsələn, Azərbaycanda belə bir güzəştlər yoxdur. İkinci bir məsələ odur ki, həmin siyasət quruculuğu prosesinin özü problemlidir. Yəni inklüziv deyil həmin siyasət quruculuğu prosesi. Hətta həmin siyasi sənədlərə baxanda orada qeyd olunmur ki, bu siyasət bu fəaliyyət planının təyin olunmasında kimlər iştirak edib, kim qərar verib və s. Məsələn, müxtəlif dövlətlərin gənclərlə bağlı strategiyalar olur. Ümumilikdə dövlətin orada müxtəlif qərb təcrübəsinə baxanda görürük ki, dövlət öz rolunu azaldır və əməkdaşlığa və stimullaşdırmaya əhəmiyyət verir. Bizdə isə baxırıq ki, dövlət bütün təşkilatçı rolunu öz üzərinə götürür, amma ümumiyyətlə bu fəaliyyət planlarının necə yazıldığı ilə bağlı ümumi bir təsəvvür yaratmır. Məsələn, kim iştirak edir gənclərlə bağlı bu qərarların verilməsində? Yəni gənclərlə bağlı siyasət sənədlərində qeyd olunmur ki, ümumiyyətlə bunun fəaliyyət planının təyin olunmasında kimlər iştirak edib? Gənclərin özü iştirak edibmi bunda? Məsələn, müxtəlif qruplardan olan gənclər, deyək ki, etnik, digər azlıqlar və ya fiziki məhdudiyyətli gənclər və ya gender bərabərliyinə əsasən inklüziv olaraq qurulurmu bu siyasət? Bununla bağlı suallara cavablar aydın deyil. Orada gənclər siyasəti ilə bağlı sənədlərdə yalnız qeyd olunur ki, müxtəlif dövlət qurumları, əsasən də Gənclər və İdman Nazirliyi bu siyasətin həm qurulmasında, həm də deyək ki, icrasında aktiv iştirak eləyir və əsasən də sadəcə dövlət qurumlarının adları qeyd olunur orada. Yəni bu baxımdan dövlətin əslində qayğısına ehtiyac olan qruplar qayğıdan kənarda qalırlar, amma halbuki dövlət müdaxilə etməli olmadığı məsələlərə müdaxilə eləyir. Məsələn, dövlətin gənc sahibkarlığa
dəstəklə bağlı edə biləcəyi ən böyük yaxşılıq, ən böyük töhfə gənc sahibkarların fəaliyyətinə mane olmamaqdır və ya dövlətin gənclərin icmalaşması, gənclərin iştirakı ilə bağlı eləyə biləcəyi, göstərə biləcəyi ən böyük töhfə bunu stimullaşdırmaqdır, təbii ki, buna şərait və imkanlar yaratmaqdır, amma buna mane olmamaqdır. Biz xüsusilə də gənclər təşkilatlarının praktikalarında görürük ki, müstəqil gənclər təşkilatları dövlət tərəfindən yaradılan maneələrlə üzləşirlər və bu da ümumilikdə əgər dövlətin gənclər siyasəti qurmaqda məqsədi iştirakçılığı təmin etməkdirsə, çox ciddi təzad yaradır dövlətin göstərdiyi praktika ilə. Bu baxımdan mən düşünürəm ki, ümumilikdə yekun olaraq dövlət uzunmüddətli gənclər proqramları, gənclər fəaliyyəti, ümumiyyətlə belə bir siyasi sənədlərin hazırlanması praktikasından imtina eləməlidir. Dövlət gənclərlə bağlı öz prioritetlərini müəyyənləşdirməlidir ki, hansı sahələrdə dövlətin xüsusi şərait və imkanlar yaratmasına ehtiyacı var, hansı sahələrdə dövlətin gənclərlə bağlı stimullaşdırmasına ehtiyac var və ya hansı sahədə dövlətin birbaşa sosial yardımlar, sosial ümumiyyətlə öhdəlik götürməsinə ehtiyac var gənclər qruplarında. Həmin sahələr üzrə dövlət öz prioritetlərini müəyyənləşdirib uzunmüddətli bir strategiya qura bilər və bu strategiyanın icrasında müxtəlif vətəndaş cəmiyyəti ilə və ya müxtəlif bizneslərlə əməkdaşlıq eləyə bilər. Bu müxtəlif ölkələrin təcrübəsində də belədir. Məsələn, qonşu Gürcüstanın təcrübəsində də biz görürük ki, dövlətin ümumiyyətlə heç bir fəaliyyət planı və ya heç bir qanun yoxdur gənclərlə bağlı. Gürcüstanda dövlətin ümumiyyətlə bir strategiyası var və o strategiya sənədində, yəni siyasi sənəddə qeyd olunur ki, bu strategiyanın hazırlanmasında hansı qruplar iştirak edir? Orada qeyd olunur, məsələn, gənclər təşkilatları, araşdırma mərkəzləri və s. Və yekun olaraq qeyd eləmək istəyərdim ki, dövlət əgər gənclər siyasəti ilə bağlı onların gənclərin gündəlik həyatlarında hiss etməsini istəyirsə, dövlətin görə biləcəyi ən effektiv iş təşkilatçı roldan imtina eləmək və stimullaşdırıcı, şərait yaradıcı, imkanlar yaradıcı rol götürməkdir öz üzərinə. Əgər dövlət təşkilatçı rolunu götürməyə davam eləsə, bu sadəcə Sovet dövrünün məsələn komsomolları ilə assosiasiya oluna bilər ki, dövlət ideoloji təbliğat aparır, dövlət hər hansı bir siyasi qrupun deyək ki, təbliğatı ilə məşğul olur. Amma halbuki dövlət ümumiyyətlə bu təşkilatçı rolundan geri çəkilsə və vətəndaş cəmiyyətinə inkişafına töhfə versə, müxtəlif icmaların, müxtəlif maarifçi hərəkatların yaranmasına həm də imkan yaratmış olar. Bunlara imkan yaratmayanda biz gördük ki, gənclər siyasəti, gənclərin özünün müxtəlif sahələrlə bağlı problemləri yaranır və biz xüsusilə də son dövrlərdə görürük ki, bu ölkədən ciddi gənclərin beyin axınına səbəb olur. Bu beyin axınının əsas səbəblərindən biridir ki, gənclər onlar üçün ölkədə imkanların və şəraitin olmadığını düşünürlər. Və əgər belə bir problemlə üzləşmişiksə biz ölkə olaraq, bu deməkdir ki, dövlət öz gənclər siyasətini yenidən nəzərdən keçirməlidir və bunu nəzərdən keçirərkən müxtəlif qruplardan rəylər almalıdır. Bu müxtəlif deyək ki, rəqəmlərə əsaslanmalıdır və bu siyasətin qurulması ümumiyyətlə inklüziv olmalıdır. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.